Eğer biz münaqişələrin tarixlerine ve dünyada gedən proseslere göstersek, baksa, vasitəçilər heç vaxtı məsələnin bu prosesin yani sürətləndirilməsinə yox, gecikləndirilməsinə vasitəçilik edirlər. Niyə? Ona göre ki, vasitəçilər həmişə bu probleme, hər hansı bir probleme öz maraqlarından baxır. Və belə olduğu halda onlar için birinci onların maraqlarıdır, sonra ikinci diğer meseleler. Bu əsirlərin qaytarılmasında, değiştirilmesinde bu bir numunədir ki, yani Azerbaycan'la Ermənistan eğer tek be tek məhz arxasında otursalar, iki qonşu dövlət, onlar keçmişini de yaxşı bilirlər, bugünü de yaxşı bilirlər, geleceği de müəyyən bilirlər ki, ne istəyirlər. Yani qonşuluq elədir ki, biz bundan sonra da bir yerde yaşamalıyıq. Məcburuq, Nə tər məhkumuq, olsa yəni da coğrafyadır bu və və bizim bəli, taleyimizdir bu, bəli. təbii ki pis sülh müharibədən yaxşıdır. Bəli. Ona göre mən deyərdim ki yani bu misal da onu göstərdi ki Azərbaycanla Ermənistan bir masa arxasında vasitəçilərsiz oturanda onlar kararı kabul edirlər ve o karar hem iki tarafı da gani eləyir.